Azərbaycan yığması və Qarabağ klubunun futbolçusu Mahir Emrelinin mənzilini qarət etməkdə təqsirləndirilən Nicat Vəliyev və Anar Cəfərovun cinayət işi üzrə ibtidai istintat başa çatıb. Telegraf.com xəbər verir ki, cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Azər Paşayevin icraatına verilib. Yaxın günlərdə məhkəmə başlanacaq. Qeyd edək ki, futbolçunun Sultəpə qəsəbəsində yerləşən evindən 20.000 dollar, 17.000 manat mobil telefonlar və 5.000 manatlıq qızıl əşyalar oğurlanıb. Məlum olub ki, oğurluq edən şəxs və ya şəxslər mənzilə pəncərədən daxil olublar. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Qazax rayon sakinləri, əvvəllər məhkum edilmiş Nicat Vəliyev və Anar Cəfərov tutulub. Cinayət işi üzrə ümumilikdə 13 zərər çəkmiş var.